Salam, hər vaxtınız xeyir olsun dəyərli təsviri incəsənət müəllimləri. Əgər siz MİQ və sertifikasiya imtahanına hazırlaşırsınızsa, bunu bilməlisiniz ki, düzgün sistem olmadan yüksək nəticə əldə etmək çox çətindir. Məhz buna görə sizə tam sistemli və nəticəyə yönəlmiş bir hazırlıq proqramı təqdim edirəm. May ayından etibarən qrupumuza qoşulan hər bir müəllim cəmi bir dəfə ödəniş etməklə imtahana qədər bütün materiallardan fasiləsiz yararlana biləcək. Bu sadəcə kurs deyil, bu sizi nəticəyə aparan tam sistemləşdirilmiş hazırlıq proqramıdır. Bəs proqrama nələr daxildir? 1-ci sinifdən 9-cu sinifə qədər bütün rəssamların həyat və yaradıcılığı üzrə xüsusi testlər, həmçinin əsərlər üzərində hazırlanmış vizual testlər, köhnə və yeni nəşr dəstəklər və metodik vəsait əsasında toplanmış materiallar, üslub və cərəyanlar, xalçalar, tikmələr, geyimlər, memarlıq üslubları və məşğələ növləri və digər mövzular üzrə aktual mövzular üzrə ümumi testlər və ən əsası dərslikdəki hər bir mövzu cümlə-cümlə test halında sizə təqdim olunur. Yəni siz əlavə mənbə axtarmırsınız, bütün materiallar artıq sizin üçün bir yerdə və sistemli şəkildə verilir. Hazırlıq müddətində siz 10 mindən çox test işləyəcəksiniz. Bu testlər sadəcə sual deyil, onlar düşünməyə, müqayisə etməyə və imtahan məntiqini anlamağa kömək edir. Ən vacib məqamlardan biri isə izahlardır. Materiallar sizə pedaqoji və metodik yanaşma ilə təqdim olunur. Mövzunu necə yadda saxlamaq lazımdır, nəyə diqqət yetirmək lazımdır və imtahanda sizi fərqləndirəcək incəliklər aydın və sadə şəkildə izah edilir. Canlı dərslərimiz həftədə 3 dəfə keçirilir. 2, 4 və 6-cı günlər saat 21:00-da. 2, 6-cı günlər ümumi sual-cavab olur. 4-cü gün isə MİQ və sertifikasiya formatında sınaq testlərinin müzakirəsi aparılır. Bütün bunlar üçün siz cəmi bir dəfə 60 manat ödəniş edirsiniz və imtahana qədər bu sistemdən tam şəkildə yararlana bilirsiniz. Əgər siz doğrudan da nəticə istəyirsinizsə, bu hazırlıq sizin üçün seçim deyil, artıq zəruridir. Vaxt itirməyin, qoşulun və nəticənizi özünüz görün.